Pandemiya keyfiyyətli səhiyyə xidmətlərinin hər kəsə əl çatanlığının təmin edilməsinin vacibliyini bir daha təsdiq etdi. Bu istiqamətdə də Prezident Əliyevin dəstəyi ilə aparılan səhiyyənin maliyyələşdirilməsi islahatları nəticəsində Azərbaycanın atdığı konkret addımlar tədqirə layiqdir. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının Avropa üzrə regional direktoru Hans Henry Kluge danışıb. Qeyd edək ki, Heydər Əliyev fondunun ev sahibliyi ilə Heydər Əliyev mərkəzində Ümumdünya Səhiyyə Təşkilatı BMT və İnkişaf tərəfdaşları ilə Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycanda fəaliyyəti, gələcək əməkdaşlıq naminə fikir mübadiləsi mövzusunda dərimi masa təşkil olunub. Təşkilatın Azərbaycanda 28 illik fəaliyyətini nümayiş etdirmək üçün eyni mövzuda fotosərgi də təşkil edilib. Biz eyni zamanda Azərbaycanda regional təlim mərkəzinin yaradılması barədə razılığa gəlmişik. Tibb işçiləri bu mərkəzə cəlb olunmaqla öz təcrübələrini artıracaqlar. Bildiyiniz kimi bugün Azərbaycan həm kənd yerlərində, həm də ucqar yerlərdə bu sahədə məhz yenilikləri gətirir. Biz söhbət əsnasında rəqəmsal tibbi xidmətlərin göstərilməsini, xüsusən də ağıllı şəhər və ağıllı kənd prinsipi əsasında onların həyata keçirilməsi ilə əlaqədar fikir mübadiləsi apardıq.